Azərbaycan Memarlıq və İnşaat Universitetinin 2021-2022-ci tədris ili məzunlarının təntənəli buraxılış mərasimi keçirilib. Mərasimdə dövlət rəsmiləri, millət vəkilləri, universitetin fəxri məzunları, valideynlər və digər qonaqlar iştirak edib. Məzun günü dövlət himninin səsləndirilməsi və vətən uğrunda canından keçən şəhidlərimizin xatirəsinin bir dəqiqəlik sükutla yad olunması ilə başlayıb. Universitetin rektoru professor Gülçöhrə Məmmədova məzunları təbrik edib, gələcək karyeralarında onlara uğurlar arzulayıb. Gülçöhrə Məmmədova universitetin qazandığı uğurlardan bu ilki məzunların nəticələrindən danışıb. Bildirib ki, cari tədris ilində Memarlıq və İnşaat Universitetini bakalavr səviyyəsində 26, ixtisas üzrə 1596, magistratura səviyyəsində 42 ixtisaslaşma üzrə 312 tələb olmaqla ümumilikdə 1908 gənc bitirir. Sabah qruplarında inşaat mühəndisliyi ixtisasında təhsil alan 15 tələbə də bu siyahıda yer alıb. Tələbələrin böyük hissəsi oxuduğu müddətdə yaxşı nəticələr göstərib, bakalavr tələbələrdən 5-i, magistr tələbələrindən 7-si fərqlənmə diplomuna layiq görülüb. Universitetin nəzdində olan İnşaat Kollecinin məzunlarından 9-u təhsilini fərqlənmə diplomu ilə başa vurub. Universitetimizi bu il 1600 tələbə bakalavr səviyyəsində bitirir. Eyni zamanda magistraturanın məzunları var. Kollecimizin məzunları var. Ümid edirəm ki, məzunlarımız özünü doğrulacaq. Universitetdə aldıqları biliklər onlara yaxşı mütəxəssis olmağa, yaxşı karyera eləməyə kömək edəcək. Onlar universitetimizin başını uca tutacaqlar, vətənə layiqli vətəndaş olacaqlar, qalib xalqa layiqli övlad olacaqlar. Artıq 4 ilin sonuna gəldim. Mən də tələbəlik illərimin sonudur. Universiteti qırmızı diplomla fərqləməklə bitirirəm. Atama söz verdiyim kimi. İnanıram ki, onun ruhu da şaddır indi. Magistr təhsilimi İngiltərədə davam etdirəcəm. Qürurluyam. Şadam ki, atamın adını uca tuta bilirəm.